Xoş gördük hər birinizi, hörmətli YouTube kanalı izləyiciləri. Bugünkü mövzumuz hamilələrin qripdən necə qorunması barədə olacaq. Artıq oktyabr ayı gəlib və qrip sezonu açıqdır desək haqlıyıq və bir hamilə qadın qripə yoluxma məsələsində digərlərinə nisbətən daha riskli yəni qrup təşkil edir hamilələr və bir hamilə qadının immun sistemi aşağı düşdüyündən, yəni fizioloji olaraq hamiləlikdə immun sistem endiyinə görə virusa yoluxma riski, təhlükəsi də artır. Və hamiləlik boyunca qrip infeksiyasının döl üçün təhlükəli olması, döldə bir çox qüsurlar, inkişaf anomaliyaları və s. törətməsi də, yəni bu da inkar edilməzdir. Qrip infeksiyası döldə müxtəlif fəsadlar törədə bilər. Yəni, yüksək qızdırma ilə keçən və dəfələrlə təkrar olunan qrip infeksiyası hamilə üçün sözsüz ki, təhlükəlidir. Və bir hamilə qadın qripdən qorunmaq üçün nə etməlidir? İnanıram ki, bütün hamilələri bu sual maraqlandırır və ona görə də hamilə qadınlar bu mövzunu diqqətlə dinləsələr faydalı olar. Əslində, qrip infeksiyasından qorunmağın ən doğru, dürüst yolu hər bir qrip sezonunda bu infeksiyaya qarşı, bu virusa qarşı peyvənd olunmaqdır. Və peyvəndin hamiləlik planlama dövründə, hətta hamiləlik baş verdikdən sonra da istənilən trimestrində, yəni qripə qarşı peyvənd edilmənin təhlükəsiz olması barəsində kifayət qədər çox saylı tədqiqatlar, məqalələr, protokollar var və qripə qarşı edilən peyvənd hamiləlikdə təhlükəsiz sayılır. Bunu hər bir hamilə edə bilər. Əgər xüsusilə də hamiləlikdən öncə tez-tez qripə yoluxma və s. kimi bir hal olubsa, hamiləlik planlama ərəfəsində edə bilər qrip peyvəndini və yaxud da etməyibsə, hamiləlik dövründə də peyvənd etməklə özünü bu infeksiyadan qorumuş olar. Lakin mənim müşahidəm onu göstərir ki, biz bir yəni bizim millətimiz, xalqımız peyvəndi sevməyən bir yəni xalqdır. Çox aşırı dərəcədə qorxur insanlar peyvənd edilməsindən, hətta uşaqlara belə vaxtlı-vaxtında peyvənd etmirlər, çox vaxt analar peyvənd edilməsindən imtina edirlər və ona görə də çətin ki, bir hamilə qadına peyvənd etməklə, yəni qrip infeksiyasından qorunmaq kimi bir adəti qayda halına salmaq mümkün olsun, buna riayət edilsin, buna inanmaq çətindir. Ona görə də bugün adi, yəni digər məişət metodları ilə qrip infeksiyasından necə qorunmaq olar, bu barədə danışmaq istəyirəm. İnfeksiyadan qorunmağın, virusdan qorunmağın birinci yolu əlbəttə ki, xəstə insanlarla təmasın olmamasıdır. Yəni, hamilə qadın əgər hansısa harasa qonaq getmək istəyirsə və yaxud da həmin qadının olduğu yerə kimsə gəlmək istəyirsə, qrip vəziyyəti varsa, belə bir təmasdan uzaq qaçılması gərəkdir. İkinci, infeksiyanı önləyən şərtlərdən biri əllərin tez-tez yuyulmasıdır. Əllər tez-tez yuyulduqca, virus infeksiyasına yoluxma riski də azalır. Üçüncüsü, burun keçəcəklərinin, yəni nəfəs yollarının tez-tez nəmləndirilməsi. Çox vaxt hamilələr arasında belə bir yanlış var ki, burun keçəcəklərinin hansısa virus əleyhinə mazların və s. sürtülməsi ilə infeksiyadan qorunmaq kimi bir yəni yanlış var. Amma bu mazlar hamısı effektsizdir əslində, mənasızdır onların sürtülməsi. Ən yaxşısı və sübut edilmiş yəni variant burun keçəcəklərinin nəmləndirilməsi. Və nəmləndirmək üçün adi yəni duzlu məhluldan da istifadə edərsiniz, zəif duzlu məhluldan və yaxud da apteklərdə də kifayət qədər müxtəlif yəni məhlullar var burun keçəcəklərini nəmləndirən. Onları da alıb qrip sezonunda gündə 4-5, hətta 6-7 dəfə istifadə edə bilərsiniz. Nəmli burun keçəcəyi virusun yuxarı tənəffüs yollarının keçməsinin, qalxmasının qarşısını alır və infeksiyaya yoluxma riskini də azaldır. Və dördüncü əsas şərtimiz immun sistemin normada saxlanılmasıdır. İmmun sistemindən bayaq danışdıq ki, hamilələrdə zaten immun sistemi zəifləmiş olur. Lakin əgər təkcə hamiləlikdə 1-2 gün yox, məsələn, hamiləliyə qədər uzun müddət immun sistemi möhkəmləndirilməsi ilə məşğul olmaq
təmiz havada çox olmaq, düzgün qidalanmaq, qidalanmada meyvə tərəvəzə daha çox üstünlük vermək, normal istirahət etmək, həmçinin streslərdən uzaq durmaq. Bu üç faktor, yəni normal qidalanma, istirahət və stresdən uzaq durma immun sistemi möhkəmləndirən, onu qaldıran faktorlardır. Və hamilələr də mütləq buna riayət etsələr yaxşı olar. Yəni, qripdən qoruyan sistem bizi immun sistemdir və bu üç şərtə hamilələr əməl etsinlər. Bəs əgər qrip infeksiyasına artıq hamilə yoluxubsa, yəni qrip əlamətləri varsa, yüksək qızdırma, burun axması, öskürək və s. bu zaman nə edilməlidir? Bir şey qeyd edim ki, əksər hallarda edilən səhv antibiotikin təyin edilməsidir. Qrip infeksiyası bir virus infeksiyasıdır və buna antibiotik təsir etməz. Antibiotikin təyin edilməsi ümumiyyətlə səhvdir belə hallarda və qrip infeksiyası artıq əlamətləri varsa ilk 48 saat ərzində hamilə qadına virus əleyhinə dərmanlar təyin edilə bilər, hamilə üçün icazə verilən antivirus preparatları. Bunun da yəni seçilməsi həkimin öhdəsinə buraxılır, dozası, içilmə müddəti və s. Yəni, öz başına yenə də bu dərmanları alıb içmək olmaz.